Üzərində 15 dəqiqə dayansan 5 kilometr qaçmış olacaqsan. TNS enerji qan dövranı bərpa edən Getz aparatı hal-hazırda xüsusi endirimdədir. Yəqin ki, necə hərəkət elədiyini görürsən. Bax, bu gördüyün suyu necə hərəkətə gətirirsə, sənin bədənində də təpədən dırnağa qan dövranı bu cür bərpa eləyir. Prostat, babasir, sümük oynaq, xronik ağrılarda effektlidir. Həmçinin əgər sizdə babasir problemi varsa onu əritməyə, əlavə olaraq ayaqda ağrılı, xronik ağrılarda effektlidir. Qeyd eləyək ki, Getz aparatı şəkərdən əziyyət çəkənlərdə, aşağı ətraflara qan dövranı pozulan insanlarda və həmçinin insult, infarkt keçirmiş insanlarda bilirsiniz hərəkət məhdudluğu olur. Bu aparat vasitəsilə seanslar etdiyi halda çox yaxşı nəticəni əldə edir. Bax bu gördüyün pultu sayəsində deməli iki sürətdən ibarətdir. Biri daha sürətlidir. Bu isə zəif sürətlidir. Və həmçinin bu gördüyün isə 5, 10, 15 dəqiqəlik probleminə uyğun olaraq seans şəklində istifadə eləyirsən. Getz aparatı hal-hazırda xüsusi endirimdədir. Dostlar, Sədərəkdə, Temoda gördüyünüz aparat deyil. Bu iqloterapiyanı, akupunkturanı, refleksoterapiyanı özündə birləşdirən bir cihazdır. Dəfələrlə Ümumdünya Səhiyyə Təşkilatı tərəfindən sertifikasiyadan medallar görmüş bir aparatdır. Müalicəvi əhəmiyyətə malikdir, qaçış aparatı deyil. Endirimdədir. Hal-hazırda Ramazan ayından bağlı sifariş üçün zəng edin, endirimdən əldə edin.